Fransa Xarici İşlər Nazirliyinin bəyanatına Azərbaycan Xarici İşlər Nazirliyindən sərt reaksiya. Azərbaycanlılar bu il ən çox nəyə pul xərclədi? İsrail-Həmas müharibəsində ölənlərin sayı durmadan artır. 14 minə yaxın insan həyatını itirdi. Rusiya Ukraynaya yenidən dronlarla hücum etdi. İspanyada mitinqlər davam edir. Etirazlara rəğmən Başnazir Pedro Sanchez amnistiya aktını hələ də müdafiə edir. Salam, xoş gördük əziz tamaşaçılar. İTV Xəbər efirdədir. Studiyada Leyla Abdullayevadır. Fransa Xarici İşlər Nazirliyinin Beynəlxalq Ədalət Məhkəməsinin 17 noyabr 2023-cü il tarixli qərarı ilə bağlı bəyanatı yersiz və qəbul edilməzdir. Bu barədə Azərbaycanın Xarici İşlər Nazirliyinin şərhində bildirilib, qeyd olunub ki, Ermənistanın qanunsuz müraciətlərinin əksəriyyətinin məhkəmə tərəfindən rədd edilməsinə Fransanın əhəmiyyət verməməsi Azərbaycana qarşı ikili standartların və qərəzli münasibətin növbəti bariz nümunəsidir. Bir ölkənin özünü ədalətin və əsayişin ən böyük müdafiəçisi kimi təqdim etməklə yanaşı, Fransa ilə heç bir əlaqəsi olmayan məsələni yalnız şərh edib məhkəmənin işlərinə qarışması təəssüf doğurur. Fransa özünün bədnam müstəmləkə siyasəti və o cümlədən nüvə sınaqları da daxil olmaqla qeyri-qanuni hərəkətləri ilə bağlı məhkəmə qərarlarının icrasına diqqət yetirməlidir. Fransadan fərqli olaraq Azərbaycan beynəlxalq öhdəliklərinə ciddi yanaşır. Fransa və Birləşmiş Ştatlardan sonra Birləşmiş Krallıq da Ermənistana dəstək göstərmək niyyətindədir. Söhbət hərbi sahədə əməkdaşlıq dəstəyindən gedir. Ekspertlər bildirir ki, mövcud vəziyyətdə Ermənistana yardım əli uzadan ölkələr anlamalıdır ki, Azərbaycanın qırmızı xətti var. Amerika Birləşmiş Ştatları və Fransadan sonra bu dəfə Birləşmiş Krallıq Ermənistana qucaq açıb. Belə ki, London tezliklə Ermənistana öz sərhədini müdafiə etməyə bacarığını artırmaq üçün ona dəstək verəcək. Britaniya, Ermənistan ordusu, Müdafiə Nazirliyinin əməkdaşları və polis heyəti üçün ingilis dili təlimləri təşkil edəcək, o cümlədən onların Britaniyada kiçik və yüksək zabit və liderlik kurslarına qatılmasına şərait yaradacaq. Bu, Britaniyanın da maraqlarına cavab verir. Britaniyada Ermənistandan Rusiyanın çıxarılmasında, mövqelərinin zəiflənməsində maraqlıdır. Ola bilər ki, orada hesab eləyirlər ki, bu Britaniyanın bölgədəki enerji infrastruktur maraqlarına da, təhlükəsizlik maraqlarına da cavab verir. Bir də prosesdən kənarda qalmaq istəmir yəqin. Görür ki, ABŞ, Fransa, Avropa İttifaqı bu prosesdə fəal şəkildə iştirak edir. Ermənistan-Azərbaycanla sərhəd xəttini bölüşdüyündən burada Bakının da mövqeyini göz ardı etmək olmaz. Bu addımlar heç bir şəkildə Azərbaycanın qırmızı xəttlərini keçməməlidir. Ərazi bütövlüyü, təhlükəsizlik məsələsi. İndi Ermənistan özünün xarici siyasətini dəyişmək istəyirsə, özü bilər. Amma belə deyək ki, ağasını dəyişərək yeni ağalarını bizim üstümüzə salmamalıdır. Digər bir məsələ isə təbii ki, Rusiyanın bu faktda necə münasibət bəsləməsidir. Çünki gələcəkdə Kremlin Ermənistanın qərbləşmə siyasəti ilə bağlı hansı addımlar atacağı maraq doğurur. Rusiya qüvvələri ardıcıl 2 gündür Kiyevi pilotsuz uçuş aparatları ilə vurur. Hücumlarda şahid dronlarından istifadə edildiyi bildirilib. Dron hücumu ilə əlaqədar Kiyevdə hava həyəcanı siqnalı verilib, dağıntı və tələfat barədə məlumat verilmir. Ukrayna prezidenti Volodimir Zelenski çox sayda dronun məhv edildiyini açıqlayıb. Ötən gecə səmamızda 30-a yaxın şahid pilotsuz uçuş aparatı məhv edilib. Mobil atəş qrupunun bütün döyüşçülərinə, hərbi hava qüvvələrimizin aviasiyasına və zenit raket qüvvələrinə təşəkkür edirəm. Sizin dəqiqliyiniz ölkəmiz üçün sözün əsl mənasında həyata əhəmiyyət daşıyır. Qış yaxınlaşdıqca Rusiya zərbələri daha da artıracaq. Zaqatala rayonu ərazisində qızılcaya yoluxma halı qeydə alınıb. Bu barədə məlumatlar sosial şəbəkələrdə də yer alıb. Xəstəlik az yaşlılarla yanaşı, həm də orta yaş qrupuna daxil olan uşaqlarda aşkarlanıb. Əməkdaşlarımız Zaqatala rayonunda xəstəliyin yayılma səbəblərini araşdırıblar. Vaxtı-vaxtına kimi aparırıq. Peyvəndini eləmişik vaxtı-vaxtında. İndi onu eləməyəndə də qızılcaz olacaq, o bir xəstəlik olacaq, yayılacaqdır. Birindən o birisini keçir.
Zaqatala rayon sakini İsmail Poluşov son günlər ölkə ərazisində yayılan xəstəliklərdən sonra dərhal nəvəsini həkimə aparıb. Deyir, xüsusilə Zaqatalada qızılca xəstəliyini eşidəndə daha çox narahat olub, amma narahat olan təkcə o deyil. Bütün peyvəndlərini elətdirmişəm. Şükür sağlamlığımda da heç bir problemi yoxdur. Yoxlanışdan çıxmışsan həkimə, elə mi? Nə dedilər, yaxşı dedilər, əla dedilər? Yaxşı. Əslində, valideynlərin təlaşı əbəs deyil. Bugünə dək sözü gedən xəstəliklə bağlı rayon mərkəzi xəstəxanasına onlardan müraciət olub. Zaqatala rayon mərkəzi xəstəxanasına qızılça diaqnozu ilə 64 müraciət olmuşdur. Bu müraciətlərdən 19-u stasionara olmuşdur. Stasionar xəstələrimizin 10-u yaxşılaşmayla evə yazılıb, hal-hazırda 9-u müalicə alır, vəziyyətləri stabildir. Tibb işçisi olaraq onu da əhalinin nəzərinə salmaq istəyirəm ki, valideynlər əsasən peyvənddən uşaqları yayındırmasınlar. Rayon Gigiyena və Epidemiologiya Mərkəzindən isə bildirildi ki, Zaqatalada qızılcaya yoluxma tək-tək hallarda qızılca əleyhinə peyvənd olunmayan uşaqlar arasında qeydə alınıb. Bununla əlaqədar olaraq xəstəlik ocaqlarında əks epidemik tədbirlər aparılıb. Hazırda rayonda peyvənd işləri davam etdirilir, epidemioloji vəziyyət stabildir. Qeyd edək ki, xəstəlik rayonun 8 kəndində qeydə alınıb. Rasim İslamov, Bəxtiyar Atayev, Nərmin Kərim, ITV Xəbər, Zaqatala. Azərbaycanda əhali bu il demək olar ki, ən çox ərzaq məhsullarına pul xərcləyib. Əhalinin sərf etdiyi pulun 51%-dən çoxu ərzağın payına düşür. Pərakəndə ticarət dövriyyəsində də artım var. Gəlirin çoxu, əlbəttə tək mən yox, birini bütün ailə. Hamısı qıdaya gedir. Əsas hissəsi qıdaya gedir. Nə qədər xərcləyirsiniz təxminən? Təxminən belə deyək də, elə gəlirin yarıdan çoxu qidaya gedir. Ən çox paltara, geyimə, gəzməyə, xərcləməyə insan daha çox istəyir, amma yenə də tələbatı, belə deyək də, gənc tələbatına görə ən çox qidaya xərcləyirik. Aya haradasa 200-300 manat belə gedir. Bu ilin ilk 10 ay ərzində əhalinin daha çox pul xərclədiyi sahələr açıqlanıb. Dövlət Statistika Komitəsinin verdiyi məlumata görə, 2023-cü ilin yanvar-oktyabr aylarında alıcıların pərakəndə ticarət şəbəkəsində aldıqları mallara xərclədiyi vəsaitin 51,7% ərzaq məhsullarının, 4,2% içkilər və tütün məmulatlarının, 14% toxuculuq məhsulları, geyim və ayaqqabların, 5,5% avtomobil benzini və dizel yanacağının, 4,9% elektrik malları və mebellərin, 2,2% əczaçılıq məhsulları və tibbi ləvazimatların, 1,1% kompüterlər, telekommunikasiya avadanlıqları və çap məhsullarının, 16,4% isə digər qeyri-ərzaq mallarının alınmasına sərf olunub. Ekspertin sözlərinə görə bu statistika qeydiyyata düşmüş dövriyyələrin qruplaşmasıdır. Amma bəzi sahibkarların gəlirlərini gizlətməsi bu göstəriciyə müəyyən qədər təsir etdiyi istisna deyil. Bu ilin 10 ay ərzində ötən ilə müqayisədə pərakəndə ticarət dövriyyəsi 3,4% artıb və bu ərzaq məhsullarında 2,2%-dir, qeyri-ərzaq məhsullarında 4,9%-dir. Son illər Azərbaycanda müşahidə olan ərzaq qiymətlərinin inflyasiyası hazırda Azərbaycanda əhalinin xərcləmələrinin strukturunda ərzaqların yüksək səviyyədə qalmasına təmin edib. Yəni qiymətlər ərzaq sektorunda ərzaq qiymətlərini daha sürətli artdığına görə insanlar, belə deyək, insanların vəsaitlərinin çox hissəsi ərzaq alınmasına yönəlir. Ekspert onu da vurguladı ki, əhalinin ərzaq və içkilərə xərclədiyi pullar təqribən ümumi xərclərin 56%-ni təşkil edir. Bu göstərici inkişaf etmiş ölkələrdə 20-30% təşkil edir. Mütəxəssislərin fikrincə, maddi rifah halı yaxşılaşdıqca insanların ərzaq məhsullarına xərclədiyi vəsaitin faiz nisbətində göstərici tədricən aşağı düşür. Süleyman Həmidov, Bənövşə Nazimqızı, Namiq Ağayev, İTV Xəbər. Qazaxda gül kələminin yığımına başlanılıb, bolluq olsa da məhsul sahədə qalıb. Səbəb isə alıcının olmamasıdır. Belə getsə, tonlarla kələm sahədə xarab olacaq. Çıxış yolu axtaran fermerlər məhsulu ucuz da olsa satmağı düşünürlər. Gördüyümüz sahə 15 hektardır. Bizim problemimiz var. Məhsulumuzu sata bilmirik. Bizə sadəcə olaraq bir ambar lazımdır, soyucu lazımdır ki, biz bu malımızı qavlaşdıraq, yığaq ambara, lazım olan vaxtlarda da oradan çıxardaq, sataq. Hektarlarla sahədə gül kələm əkən fermerlər yetişən məhsulu yığa bilməyiblər. Alıcı olmadığından və kələm də tez xarab olan bitki olduğundan günlərdir sahələrdə qalıb, yığıma aparılmır. Təxminən 1 hektara 7000 manata qədər vəsait xərcləyən fermerlər deyirlər ki, tərəvəzi yay aylarında yaxşı qiymətə sata biliblər. Bölgədə gül kələmini əsasən Qazax rayonunun Çali kəndində fermerlər becərir. Bu il məhsul yüksək olsa da alıcılar azdır.
və eyni zamanda qiymətin aşağı olması fermerləri narahat edir. Məhsulun ilk yığımı zamanı qiymətlər yüksək olsa da, hazırda kələmin kiloqramı təxminən 35-40 qəpikdən satılır. Gözəl bir məhsuldur. Bunun Azərbaycanda da ən böyük fermeri mənəm demək olar ki. Mən bu ilki ildə bu malımı sata bilmədim. Bunun bazar algı, satqı məsələsi biraz ona görə problemdir ki, bunu xalqımızın hələ çox səsi yaxşı tanımır. Bu kələmin əkilib becərilindən sonra saxlanması üçün nə olardı ki, Qazax rayonunda qəşək bir böyük ambar tikilərdi. Bir hektara 25 ton məhsul verən gül kələmindən normal satış olduqda 30 min manata qədər gəlir əldə etmək olur. Lakin hazırda satışında durğunluq yaşanır. Bir hektar yox mu, 5 hektar əkərəm. 20 nəfər də işlədərəm, onlara çörək verərəm. Hal-hazırda getmir, ona görə deyil, belə də qalıbdır. Məsələ rəsmi qurumlar səviyyəsində də qaldırılıb. Qazax Dövlət Aqrar İnkişaf Mərkəzindən bildirildi ki, fermerlər subsidiyanın artırılması barədə təkliflər ediblər. Fermerlərimiz 5 ilə yaxındır ki, gül kələmi növünün əkini ilə məşğul olurlar. Bu yeni əkin növü olduğuna görə, ona görə də bu kələm növünü hələ alıcılar yaxşı tanımadığına görə satışında müəyyən problemlər yaşanır. Belə ki, istəyərdik ki, rayonumuzda müasir tipli konserv zavodların və soyuducu anbarların tikilməsinə üstünlük verilərdi. Bu da, əgər bunlar olsaydı, fermerlərin həmin məhsulun satışında heç bir problem yaranmazdı. Qeyd edək ki, gül kələmi qulluq və zəhmət tələb edən tərəvəz növü olmaqla orqanizm üçün olduqca faydalıdır. Bu bitki orqanizm tərəfindən tamamilə həzm edildiyinə görə, insan bu tərəvəzdən bütün vitamin və mineral kompleksini alır. Gül kələmi maddələr mübadiləsini yaxşılaşdırır, immun, həzm və ürək-damar sisteminin işini normallaşdırır, əsəbləri möhkəmləndirir. Ruslan Əhmədov, Vaqif İbrahim Xəlil, Nərmin Kərim, ITV Xəbər, Qazax. Cənubi Koreyada it ətinin qadağan edilməsi ideyası bir neçə ildir müzakirə olunur. Ənənəvi baxışları olan bəzi insanlar it ətinin Koreya mətbəxinin ayrılmaz hissəsi olduğunu vurğulayaraq bunun əleyhinədirlər. Cənubi Koreyanın müxalifətdə olan ikinci ən böyük siyasi təşkilatı Demokratik Partiya da qanunun qəbul edilməsinin tərəfdarıdır. Hələ sentyabr ayında onun nümayəndələri qadağa ilə razılaşdıqlarını bildiriblər. Cənubi Koreyada it yemək qadağan edilir. Bu qərar Xalq Gücü Partiyasının iclasında qəbul edilib. Ölkənin hakim partiyasının rəhbəri Yue Dong 2024-cü ilin sonuna qədər it ətinin istehlakını qadağan edən qanun layihəsinin qəbul edildiyini açıqlayıb. O, bununla bağlı yaranan sosial münaqişələrə və fikir ayrılıqlarına son qoymağın vaxtının gəldiyini bildirib. Qanun layihəsində 2027-ci ildən it ətinin kəsilməsi və satışının tamamilə qadağan edilməsi nəzərdə tutulur. Cəmiyyətimizdə ev heyvanlarına artan rəğbəti və beynəlxalq aləmdə heyvan hüquqlarının mövcudluğunu nəzərə alaraq it ətinin istehlakına son qoymağın vaxtıdır. Hucara! Heyvan hüquqlarının müdafiəçiləri qərarı alqışlasalar da, it əti yetişdirən fermerlər parlament qarşısında etiraz aksiyası keçirərək hökumətin və deputatların qərarlarını dolanışıqları üçün təhlükə kimi dəyərləndirib. Məlumata görə ölkədə təxminən 1150 it yetişdirmə firması, 34 kəsim məntəqəsi, 219 distributor və it ətindən hazırlanan yeməklərin verildiyi 1600 restoran fəaliyyət göstərir. Avropanın şimalı yağış sularına qərq olub, həftələrlə davam edən leysan yağışlar bəzi ölkələrdə daşqınlara səbəb olub, əhali təmiz su tapa bilmir. Bu vəziyyətdən ən çox zərər görənlər həm də fermerlərdir. Tarixin ən isti yayından sonra Avropa ölkələri indi də qeyri-adi rütubətli havanı yaşayır. İki həftə davam edən yağış Fransanın şimalındakı əraziləri su altına qoyub. Minlərlə insanın hələ də təmiz suya çıxışı yoxdur. Yüzlərlə ev işıqsız qalıb. Təbii fəlakətdən zərər görmüş regionlara baş çəkən ölkənin baş naziri Elizabeth Born əhaliyə yardım edəcəyini vəd edib. Oxşar vəziyyət Belçikada da yaşanır. Aramsız yağan yağış və bunun nəticəsində yaranan daşqın ən çox kənd təsərrüfatına ziyan vurub. Ölkənin baş nazirinin sözlərinə görə bu, son 30 ildə qeydə alınan ən güclü təbiət hadisəsidir.
Axırıncı dəfə bu 1993-cü ildə olub. Ondan əvvəl 1973-cü ildə qeyd alınıb. Demək olar ki, hər 20-30 ildən bir baş verir. Görünür ki, daşqınların sayı artmaqdadır. Əslində, burada iqlim dəyişikliyinin nəticələrini görürük. Biz buna uyğunlaşmalıyıq. Danimarkaya yağan leysan da bir sıra fəsadlara yol açıb. Kopenhagen'də normadan artıq yağan yağış səbəbindən əsas yollar su altında qalıb. Niderlandda isə yağıntının miqdarı rekord həddə çatıb. Və sonda bugün Bakıda və Abşeron yarımadasında bəzi yerlərdə arabir yağış yağacağı, qısa müddətli leysan olacağı gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə havanın temperaturu gecə 8-13, gündüz 15-18 dərəcə isti olacaq. Noyabrın 19-u axşamdan 21-i axşama dək Azərbaycan rayonlarında hava şəraitinin qeyri-sabit olacağı gözlənilir. Ayrı-ayrı yerlərdə ara bir yağış yağacağı, şimşək çaxacağı gözlənilir. Yağıntıların leysan xarakterli intensiv olacağı, dağlıq və dağətəyi ərazilərdə qar yağacağı ehtimalı var. Bakıda və Abşeron yarımadasında noyabrın 20-si axşamdan 21-i axşama dək hava şəraitinin qeyri-sabit keçəcəyi, ara bir yağış yağacağı gözlənilir. Yarımadanın bəzi yerlərində yağıntıların leysan xarakterli olacağı ehtimalı var. Ara bir güclənən şimal-qərb küləyi əsəcək. Bu qədər əziz tamaşaçılar. İTV Xəbərin növbəti buraxılışı saat 15-də efirdə olacaq. Diqqətdən qaçılmayın.